düştü. Festivalde görmüşem. Kızıl medal. Düzdirem mi? Məşhur kino rejissor, əməkdar artist Əhməd Hardadı filmində sürücü Əhməd rolunu canlandıran aktyor Elxan Qasımov mayın 29-unda 78 yaşında dünyasını dəyişib, onun son zamanlar səhhətində problemlərin olduğu bildirilir. Elxan mənim son görüşdüyü adamlardan biri olmuşam. Yəni, mənlə bərabər biz Rasim Balayevin yubileyində iştirak elədik. Bilirsiniz ki, mayın 7-sində olub bu yubiley. Yığıldıq hamı zala, orada şəkil zat çəkdirildi. Bir də İlxan müəllimin vəziyyəti pisləşdi. Yəni bir ürək bulanma yarandı onda. Onda yanım bilən mən idim. Heç kim yox idi. Opera studiyasının arxasına keçdik. Dedim İlxan müəllim çıxaq bəlkə hava alaq. Biraz öcümə müəyyən şeylər oldu, amma dedi heç bir şey yoxdur. Nəsə su içmişəm. Məqin mənim mədəmə ziyan vurub. Biz çıxdıq deməli opera studiyasından bayıra. Biraz hava aldıq. Hətta Rasim Balayev gəldi yanımıza, siqaret çəkdi, söhbət elədilər. Onda biraz yaxşı idi. Mindik taksiya, evə bura gəldik. Bax burdan sonuncu yola salan adam mən olmuşam və taksidə də sürücü gördü, biz kinodan danışırıq. Dedi ki, müəllim kimdir? Dedim, Əhməd Hardadır filminə baxmışsan? Dedi ki, o qədər baxmışam ki. Deyirəm, şofer Əhməd görmüşsən, tanıyırsan onu. Dedi ki, bəli. Dedim, bax, bu İlxan müəllim həmən o kişidir. İnandım ki, adam o qədər həyəcanlandı, hətta pul da götürmürdü bizdən və düşdü aşağı, dedi ki, bir dənə İlxan müəllimdən mən şəkillərimi çəkin. Bax, mən təsirli məqam odur ki, İlxan müəllimin son şəkilləri həmən sürücü ilə olub. Sağollaşdı bizlə İlxan müəllim və qalxdı yuxarı. 8 mayda bu onun deməli xəstələnməsi baş verdi. Hansı ki mən ondan çəkiliş eləməli idim. Yığdım telefondan artıq qızı götürdü ki, məsələn İlxan müəllimin vəziyyəti yaxşı deyil. Bizim kinomuzun ağsaqqalı idi bu adam və mən çox təəssüflənirəm. Yəni böyük bir itkidir həqiqətən. İlxan Qasımov həmişə xatırlanacaq. Çox qəşəng, gözəl insan idi o. Çox yaxşı şəxsiyyət idi. Belə nə bilim inana bilmirik də. Bugünkü gündə yoxdur. Sonuncu dəfə nə vaxt rastlaşmışdınız? 15 gün bundan qabaq. Gəldi burada həyətdə bizlə günorta oturdu, danışdı, güldü. Sonra axşamüstü tərəfi biraz nəsə nasazladı. Skoraya gəldi, cinayət vurdular, sonra apardılar xəstəxanaya. Bugün də xəbər gəldi ki, belə vəziyyət budur. Biz də çox pis olduq, sarsıldıq. Heç inana bilmirik ki, bugünkü gündə o həyatdan köçüb. İnanmalıdır, çox çətindir. Mərhum aktyor Elxan Qasımovla vida mərasiminin mayın 30-unda kinostudiyada olacağı, daha sonra Xırdalan qəbristanlığında. Təxminən 20 il əvvəl avtomobil qəzasında dünyasını dəyişən oğlu Samir Qasımovun məzarının yanında dəfn olunacağı bildirilir. Allah rəhmət eləsin.